Mən nazirlə görüşdə də dedim, indi də təkrarlamaq istəyirəm ki, bu hadisə ilə bağlı və bundan sonra başıma gələcək məsələlərlə bağlı cinayətkarlar tapılmayana qədər, cəzalandırılmayana qədər məsuliyyəti Daxili İşlər Naziri və ölkə rəhbəri daşıyacaq. İctimai fəal Bəxtiyar Hacıyev öz Facebook profilində paylaşdığı və gündəm olan naməlum şəxslər tərəfindən zorakılığa məruz qalması barədə mətbuat konfransında geniş açıqlama verib. Hacıyev məlum paylaşımdan sonra Daxili İşlər Nazirliyinə çağırıldığını və Vilayət Eyvazovla görüşdüyünü bildirir. Təfərrüatlar video reportajda. Son bir il ərzində bilirsiniz ki, Daxili İşlər Nazirliyi ilə müəyyən narazılıqlar var idi, mərhələ-mərhələ böyüyən bir konflikt var idi və bunda kökündə dayanırdı ki, mənim Daxili İşlər Nazirliyinə etdiyim müraciətlər cavabsız qalırdı. Verdiyim vəsatətlər əsassız adlandırılaraq rədd edilirdi və Daxili İşlər Nazirliyini mən tənqid edirdim və təzyiqlər dartırdı və bundan əvvəl 9 mart tarixində sonuncu dəfə mən Daxili İşlər Nazirliyinin qarşısında etiraz aksiyası keçirmişəm və həmin vaxtda polis əməkdaşları tərəfindən fiziki zorakılığa məruz qalaraq baş polis idarəsinə aparılmışam və bu mərhələdə də baş polis idarəsinə aparılanda yolda rasiya vasitəsilə əmr verilib ki, onu götürərsiniz, qolları qandallı vura-vura telefona çəkərsiniz və rəhbərliyə göndərərsiniz. Təbii ki, üstündən bir ay yarımdan artıq bir vaxt keçib, amma bugünə qədər formada olan Daxili İşlər Nazirliyinin əməkdaşları cəzalanmadıqlarına görə mən düşünürəm ki, 21 apreldə də baş verən hadisə Daxili İşlər Nazirliyi tərəfindən ya sifariş verilir, ya icra olunub, ya da hər ikisi. Deməli, 21 aprel tarixində, axşam saatlarında mən ofisdən çıxıb evə gedirdim və avtomobilimə yaxınlaşanda qısa bir müddət ərzində dərhal bir nəfər üstümə hücum çəkdi, tullandı və dərhal da, belə deyək, avtomobildən 3 nəfər maskalı şəxs daxil oldu, məni saxlayan adamdan başqa. Məni apardılar, deməli, kənar bir yerə, daha doğrusu elə avtomobilin içində olanda başıma qara torba keçirdilər və qara torba keçirdikləri halda gözümü skoçladılar ətrafdakıları görə bilməmək üçün. Ətrafdakı səsləri işlə bilməmək üçün qulaqlıqlar taxmışlar və maksimum dərəcədə sıxırlar. Şəhər mərkəzində aparanda avtomobilin içindən görünməmək üçün sıxırlar yerə doğru və hətta bir nəfər üzərimdə də otururdu. Sonra aparıblar başqa bir maşına, belə deyək də, ötürüblər, transfer ediblər, orada başqa 4 nəfərə veriblər. Ondan sonra mənim mənzil kimi bir yerə, naməlum bir yerə aparıblar və bu sifarişi verən şəxslərə və onların özlərinə layiq olan şəkildə ləyaqətsiz adımlar ataraq bunu GoPro kameraları ilə çəkiblər və məndən tələb ediblər ki, Vilayət Eyvazov və Fuad Muradovla bağlı yazılan postlar silinməlidir və bundan sonra tənqidlər olmamalıdır. Yeri gəlmişim, bir dəqiqləşdirmə də aparım. Bəzi insanlar elə düşünür ki, bu Fuad Muradov diasporlarla iş üzrə Dövlət Komitəsinin rəhbəri olan Fuad Muradovdur. O deyil. Onunla bağlı mənim heç bir problemim yoxdur. İllərdə tanıyıram. Hətta vətəndaş cəmiyyətində olan banklardan, gənclər sektorundan. Fədailər hərəkatının sədri özünü adlandıran belə bir insandır. Uzun müddətli sosial şəbəkələrdə Daxili İşlər Nazirinin təbliğatçısı kimi özünü təqdim eləyir və eyni zamanda müxtəlif fəalları, tanınmış hüquqşünasları, müxalifəçiləri təhqir edir və məsələni elə bir həddə gətirib çatdırır ki, biz də görəndə ki, belə insanlar cəzasız qalır. Başqa yolumuz qalmır ki, düşünək ki, bunların bütün arxasına dayanan Daxili İşlər Nazirliyidir. Və məni qaytarıb mənə məlum olmayan bir yerdə deməli, maşından atdılar, gözlərim bağlı və qollarım bağlı bir şəkildə. Mən artıq qollarıma açıb, gözlərimi açana qədər onlar ərazidən uzaqlaşmışdı. Bir müddətdən sonra bildim ki, bu deməli, Ramana qəsəbəsidir. Ətrafda, yaxınlıqda yol yox idi, avtomobil yox idi və mən bir müddət sonra gördüm ki, bir kamaz yaxınlaşır, daş boşaldır. Həmin o kamazın sürücüsü məni yola qədər gətirdi, oradan da taksi ilə şəhərə qədər gəldi. Dedilər ki, nazir qəbul edəcək və nazirlə bizim 2 saata yaxın, hətta bəlkə də daha çox görüşümüz oldu.
Açık şəkildə mən öz narazılıqlarımı bildirdim. Bugünə qədər baş vermiş bütün hadisələrlə bağlı məlumat verdim və bildirdim ki, bugünə qədər mənim heç bir şikayətim araşdırılmayıb. Heç bir cinayət faktı üzrə cinayətkarlar cəzalanmayıb. Heç bir vəsatət verilməyib. Hətta məhkəməyə müraciət üçün yollar belə bağlanıb. Tutaq ki, bəzi hallarda kiminsə məhkəməyə verilməsi üçün onun qeydiyyatda olduğu rayon üzrə məlumat verilməlidir. Bu arayış belə mənə verilməyib və mən təbii olaraq bundan hiddətlənərək Daxili İşlər Nazirliyindən narazı olmuşam və Nazirliyi tənqid eləmişəm. Nazirin mənə dediyi bu oldu ki, bu güya ona qarşı bir təxribatdır. Onlar araşdırırlar məsələni, yaxın günlərdə məlumat veriləcək, nəticəni görəcəyik. Mən də təbii ki, öz narahatlığımı bildirdim ki, bugünə qədər olan müraciətlərdə də eyni şey deyilib. 3 ay, 5 ay güya araşdırma aparılıb və nəticədə heç bir məlumat verilməyib. Ona görə məndə qeyri-adi bir gözlənti yoxdur. Əgər olacaqsa, nəticə olacaqsa, onda ictimaiyyətdə biləcək. Və eyni zamanda da bu mesajı da verdim ki, nəticə olana qədər, bu cinayəti törədən insanlar tapılıb, cəzalandırılana qədər şəxsən mən və çox güman ki, böyük kütlələr, cəmiyyət, beynəlxalq təşkilatlar bunun sifarişçisi kimi Daxili İşlər Nazirliyini görəcəklər.